Əlbəyinizə salamlayıram, xoş gördüyü dəyərli izləyicilər. Azərbaycan prezidenti İlham Əliyevin Anadolu agentliyi ilə müsahibəsində İranın sərhədlərimiz yaxınlığında keçirdiyi 20 yaşlı təlimə və İran yük maşınlarının Qarabağdakı bir ovuc terrorçu separatçıya qanunsuz yük daşımasına münasibət bildirməsi İran rejimini əməlliycə narahat eləyib. İran mediyası da xüsusi canlı fəşanlıqla İranlı rəsmilərin bu açıqlamaya münasibətini tirajlamağa başlayıb. Yeri gəlmişkən, əsasən farsça tirajlanan bu məlumatları erməni mediyası, xüsusilə Sputnikin erməni redaksiyası həvəslən və bir qədər də sərtləşdirilmiş tərcümə ilə yaymaqdadır. Yəni farsça işlədilən sözlərin mümkün qarşılıqlarısı sırasında ən sərtləri seçilir və istaddan kənar təqdimatda istədikləri sözləri əlavə eləyirlər. İlham Əliyev müsahibəsində nə demişdi? Demişdi ki, birinci dəfə şifahi xəbərdarlıq, ikinci dəfə rəsmi nota, üçüncü dəfədə postlar, gömrük, sərhəd polis. Beləliklə biz Azərbaycan ərazisindən keçən yolu artıq nəzarət etməyə başladıq və ondan sonra Qarabağa gedən tırların sayı sıfıra endi. İndi baxın, buna gətirib çıxarmaq lazım idimi? İndi orada Rus türkmənlı qüvvələrinin nəzarətində olan Qarabağ bölgəsində cəmi 25 min adam yaşayır. Yəni bu bazar o qədər də mühüm idi. O ticarət o qədər əhəmiylidir ki, dost qardaş saydığın ölkəyə qarşı belə nümayiş şərəni hörmətsizlik eləyəsən. O ki, qaldı bizim sərhədimizin yaxınlığında keçirilən hərbi təlimlərə. Bu çox təəccüblü doğran bir məsələdir. Çünki 30 illik müstəqillik dövründə belə hadisələr olmamışdı. İç növbədə deməliyəm ki, hər bir ölkə öz ərazisində istənilən hərbi təlimi keçirə bilər. Bu onun suveren hüququdur, söz ola bilməz. Ancaq eyni zamanda bunu bir zaman kəsiyində analiz eləyərkən görürük ki, bu heç vaxt olmamışdı. Nə üçün məs indi? Nə üçün məs bizim sərhədimizdə bu sualları mən yox, Azərbaycan iqtisaimatı verir. Bu sualları dünya azərbaycanlıları verir. Bir sual da verilir ki, nə üçün işğal dövründə o bölgədə təlim keçirilmirdi? Ermənlərin Cəbrayılda, Zəngiləndə, Füzulidə oturduğu dövrdə nə üçün təhsil keçirilmirdi? Nə üçün bu biz torpaqları azad eləyəndən sonra, 30 illik əsarətə, işğalə son qoyandan sonra keçirilir? Bu suallar leqitim suallardır. Bir daha demək istəyirəm ki, Azərbaycan burada da özünü çox məsuliyyətlə aparır, təmkinlə aparır. Ümid eləyirik ki, bizim leqitim addımlarımıza emosional reaksiya yəqin ki müvəqqəti xarakter daşıyır. Emosional reaksiya keçdi, çıldırma başladı. İlham Əliyevin təxmin elədiyi kimi legit addımlara emosional reaksiya verilməklə davam edir. İran xarici işlər nazirliyinin rəsmi nümayəndəsi Səid Xətibzadə Azərbaycan sərhədləri yaxınlığında təhsil keçirilməsinin İranın suveren haqqı olduğunu bildirib. Bu əlbəttə ki, Azərbaycan prezidentinin iradəsinə cavab deyil. Zaten İlham Əliyev də bildirmişdi ki, öz ərazisində təhsil keçirmək hər bir dövlətin haqqıdır və kimsə buna qarşı gələ bilməz. Əliyevin sualı tamamilə başqa idi. Niyə məhz indi? Əbdimzadə bu suala cavabdan əvvəl İlham Əliyevin açıqlamasında iki ölkə arasındakı xoşqonşluq əlaqələrinə görə təəccübləndiyini bildirib. O deyib ki, İran və Azərbaycan xarici işlər nazirliklərinin rəhbərləri bu və digər mövzuları Nyu Yorkda BMT Baş Assambleyası sessiyası çərçivəsində görüşərkən müzakirə etmişdilər. İran həmişə istənilən ərazi aneksiyasına qarşı olub və hər zaman ölkələrin ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınan sərhədlərinə hörmət edilməsinin mütləqliyini vurğulayıb. Xətibzadə belə deyir. Çox gözəl sözlərdir. Xüsusilə Azərbaycanın ərazi bütövlüyünü bərpa eliyəndən sonra Ancaq yenə də sualın cavabı yoxdur. İran 30 il ərzində Azərbaycanın o əraziləri işğalda olarkən o torpaqlara yaxın, arazın o tayında niyə təlim keçirmirdi? Niyə məhz Azərbaycan ərazilərini azad elədikdən dərhal sonra bu təlimlər keçirilir? İran tirləri niyə Xancəndinə qanunsuz giriş eləyirlər? Niyə Azərbaycan polisi Gorus qafan yolunda hərəkətə keçənə qədər 3 dəfə xəbərdarlıq edilməsinə baxmayaraq saxta nömrələr taxmaqla bu daşımalar davam etdirildi? Əvəzində isə Xəlibzadədən inanılmaz bəyanat gəlir. O bildirir ki, İran siyonist rejiminin öz sərhədləri yaxınlığında mövcudluğuna dözməyəcək və öz təhlükəsizliyi üçün bütün tədbirləri görəcək. Ya İran rejimi təmsilçilərinin gözünə hər yerdə İsrail və siyonist rejimi görünür, yaxud da öz qanunsuz əməllərini ideoloji məsələlərə bağlamaq üçün mənasız cəhdlər eləyirlər. İranla sərhəddə ərazin bu təyində işğaldan azad olunan ərazilər müsəlman torpaqlarıdır və orada da Azərbaycan rejimi infrastrukturu bərpa etməyə məşğuldur. Hələ ona demirəm ki, 30 il işğal zamanı o infrastrukturun məhv edilməsi, evlərin, binaların, obyektlərin, tikinti materialı kimi sökülüb daşınması və cənnət məkanının səhralığa və xarabazara çevrilməsində İranın müstəsna xidmətləri olub. Rusiyaan Ermənləri qardaş xalq adlandıran, işğalçı Ermənistanın qardaş dövlət sayan İran, müsəlman Azərbaycan dövlətini musavi sionizm iznəliyir. Yoxsa işğaldan azad edilən torpaqlarda quruculuq bərpa işlərinə İsrail şirkətlərinin də cəlb olunmasına işarə eləyir. Əvvəla Azərbaycandakı quruculuq işlərinə qoşulmağa arzuluyan və İsrailin sərhədlərinə qədər gəlməsini istəməyən ölkə ən azı İslam prinsiplərinə, ədalətə, vicdana, ləyaqətə, beynəlxalq hüquqa, insan haqq və hüquqlarına uyğun olaraq 30 il müddətində məcburi qaçqın köçkün düşüb, zülm, zillətlər çəkənin müsəlman azərbaycanlıların doğma yurt yuvalarına qaytması üçün çalışar. İşğalçına ayaqda tutmaz, ona maddi, hərbi, siyasi yardım göstərməz. İşqalın davam etməsinə şərait yaratmaz idi. İkincisi, 44 günlük savaş ərzində Azərbaycan ordusunun düşmənə qan oduran İsrail istehsalı dronları havada uçarkən Ermənistana yüzlərlə zireli texnikanın daşınmasını təşkil edəməz idi. Üçüncüsü, 44 günlük savaş ərzində Türkiyənin bütün dünyanın siyasi güclərinin qarşısına sinəsini verərək qarışmayın meydan oxuması qarşılığında üzdə susmaq hələ Azərbaycanın haqq kişinə dəstək vermək demək deyil. Oysa Rusiyalı lideri Putin İran'dan daha üstün, daha ləyaqətli, daha vicdanlı və ədalətli mövqe sərgilədi. Halbuki Ermənistan Rusiyanın hərbi müttəfiqi, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının ortağı, Avropa İqtisadi Birliyinin üzvüdür. Putin hətta hərbi, siyasi və iqtisadi baxımdan özünə bağlı bir ölkə haqqında müharibə Ermənistan arasində getmir. Dağlıq Qarabağ Azərbaycan arasındadır və bu bütün beynəlxalq təşkilatlarda da belə qəbul olunub sözünü dedi. Həm də 2 dəfə rəsmi İransa rəsmi olaraq açıq şəkildə Ermənistanın işğaldan əl çəkməli və ordusunu Azərbaycan ərazisindən çıxarmasının vacibliyini hətta 44 günlük müharibə zamanı da, Ermənistanın kapitulyasiyasından sonra da israrla bəyan eləmiyib. Əksinə, Seyfa generalı bu ilin əvvəlində Ermənilərə Qarabağda status verilməsində israrlı olduqlarını bildirib və bunu hökmənd elib. İsrail, İsrailli politoloqlar, İsrail mediyası, Yahudi diasporası bütün bu dövrlərində xüsusən 44 günlük savaşda Azərbaycanın haqq davasını müdafiə elayıb. Həm də Azərbaycanda yaşayan Yahudi vətəndaşlarımız bu savaşda qardaşları ilə çiyin-çinə vurub. Digər millətlərdən olan qardaşlarımız kimi indi niyə quruculuq işlərində İsrail şirkətlərinə də pay verilməməli? Baxmayaraq ki, işğaldan azad olunan ərazilərdəki İsrail şirkətlərinin sayı və layihələri o qədər də böyük deyil əksinə bəlkə də hak etdiklərindən azdır. İsrail şirkətlərinin Azərbaycanda fəaliyyət göstərməsi də bu gün başlamayıb, hər zaman belə olub və dünyada yəhudilərin çox rahat şəkildə yaşadığı yeganə ölkə də Azərbaycandır. Ancaq Azərbaycan müsəlman ölkəsidir və belə də olacaq. Xətibzadənin bu eyhamı və İranın aqressiv və anlaşılmaz qonşuya və Azərbaycanın statusuna yaraşmayan və özünə ziyan verəcəyi addımlarına haqq kazandırmaq cəhdi isə çox bəsids, əlaqəsiz, dəxilsiz və məzmunsuzdur. Bütün hallarda Xətibzadə diplomatdır və İran rejiminin mövqeyini və düşüncəsini də diplomatik baxımdan ifadə elədi. Ancaq bu İran mediyası və İran rejimi üçün görünür kifayət değildi. Ayətullahlardan tutmuş sepaçlara qədər hamı danışdırılır. Ən ağır ittihamsız axır ki, Sepah komandirinin müavini Əli Sərdari Fədavidən gəldi. Raqna Farsili mediyası müxbirinin Provokatov suallarına reaksiyasında Fədavi ssenari üzrə cəfəngiyatlara cavab vermirlik deyib. Fədavi Azərbaycan prezidentinin açıqlamasını uşaqcasına ittiham adlandırmaqdan da çəkinməyib. Uşaq təhkir eləyəndə və danlayanda yetkin adam sadəcə başını bulamaqla cavab verir. Fədavi belə deyib. Və çox maraqlıdır ki, Fədavinin Rocknaya farsa verdiyi bu cavab qısa müddətdə Erməni və bəzi Erməni pərəst saytların manşetlərinə daşınıb. Sanki qardaşlar bir-birinə link adıblar. Əslində Fədavi haqlıdır, çünki İran rejimi həmişə çox qatlı və məkr dolu siyasət aparır. Müsəlman təəssübkeşi roluna girərək Sasanid düşüncəsini davam etdirib. İran siyasətindəki şeytanın özünü belə heyranədə salan hilə haqqında bütün klassik ədəbiyyat və tarixi kitablardan tanış ola bilərsiz. İran üçün, Sepa üçün cəsarətli, dürüst, səmimi siyasət uşaqçasınadır. Onlar səmimiyyəti yalnız uşaqlarda görürlər. Heç vaxt səmimi qonşuluq, səmimi siyasət, səmimi münasibətin nə olduğunu bilməyibl və heç vaxta bilməyəcəklər. Ona görə Azərbaycan prezidentinin səmimi, dürüst, mərd Və açıq siyasətini başa düşməkdə, daha doğrusu dərk eləməkdə çətinlik çəkib təcrübələnirlər. Bu siyasət Azərbaycan kimi kiçik ölkəni dünyada hansı mövqeyə çıxarıb, İran rəsmiləri görsün gərək. O məqerrəli siyasətin İranı dünyadan necə təcrid etlədiyi, hansı bədalara və sanksiyalara səbəb olduğunu da İran rəsmiləri anlamalıdır. Anlamaq istəmirlər. Genetik faktorlar imkan vermir əvəzində günəy azərbaycanlı politoloqlar tapıb Azərbaycan dilində saytlarında Azərbaycan dövlətinə qarşı danışdırırlar. Azərbaycan liderinin mən 50 milyonluq Azərbaycanlının prezidentiyəm sözlərini hələ də unutmurlar. 50 milyonun içindən qanı qatışıqları arayıb bulub Azərbaycana qarşı istifadə etməyə başlayıblar. Ən maraqlısı odur ki, bu Azərbaycan dilində saytlar İran'da yayılmır. 35 milyonluq İran azərbaycanlısının dilini, haqqını tanımayan İran rəsmiləri ölkə daxilində yayımlanan Azərbaycan dili saytlar yaradıblar. Kimin üçün, hansı məqsədlə bu Azərbaycan dili saytlar İran'da 35 milyonluq Azərbaycan türküsün deyilsə, bəs niyə yaradılıb? Hər kəsə bəllidir bu siyasət də, bu hiylə də, bu məcərdə. Bu arada Rusiya, Amerika və Fransadan olan üç həmsədirlərin Nyu Yorkda Azərbaycan verməsən xarici işlər nazirləri ilə görüşdüyünü deyən Sergey Lavrov əlavə edib ki, görüşdə həmsədirlərin regiona səfərlərinin bərpası, Ermənistan və Azərbaycan nümayəndələri ilə yerində danışıqlar aparması, Habeləxan kəndinə səfər etmələri barədə razılıq əldə olunub.